вот эта очередь сейчас на мост, с учетом, что реверсивное движение. Крым körpüsündə baş verən partlayışdan sonra əhali yarımadanı tərk etməyə başlayıb. Körpüdə hərəkətin tam bərpa olunmaması, bərələrin işə düşməməsi körpünün qarşısında böyük növbənin yaranmasına səbəb olub. Yerli telegram kanallarının məlumatına görə avtomobillərin növbəsi 6 kilometrə çatıb. Вот это очередь сейчас на мост. С учетом, что реверсивное движение. Вот такая вот ситуевина возникла. Проблема у людей. Вот сотрудник дежурит хорошо. Вот просто полосу полностью все закрыли, но там по-другому не получится, потому что это вся полоса идет на мост. На Керчь.